Hər vaxtınız xeyir. Sual-cavab rubrikamızda hər kəsə maraqlı olan və tez-tez verilən sualları sizin üçün cavablandıracağıq. Anar müəllim, son zamanlarda aktual problemlərdən, aktual suallardan olan elektrik təhlükəsizliyi, bununla bağlı nə deyə bilərsiniz? Və belə bir başlıq verə bilərik ki, artıq üzr istəmək üçün gec qalacaqsan. Yəni, bu çox böyük bir problemdir və çox böyük bir suallardır. Bununla bağlı bizə nə deyə bilərsiniz, nə məsləhət verə bilərsiniz? Çox yaxşı vurğuladınız ki, üzr istəmək üçün gec qalacaq. Bunu elektrik peşəkarları çox istifadə edirlər, elektrik təhlükəsi ilə bağlı. Çünki elektrik elə bir sahədir, elektrik elə bir təhlükədir ki, yəni biz onunla təmas edib sağ qalmağımız möcüzədir. İnsan hansısa bir təhlükə ilə üzbəüz gələndə mən bunu eləməyim, elədim, səhv elədim, sonra da bir də eləməyəcəm, hardasa şansı ola bilər. Amma elektriklə bu mümkün deyil, yəni təbii ki. Yəni biz elektriklə təmasda oluruqsa, hardasa insana toxunursa, burada üzr istəməyə yer qalmır və bu artıq həyatın sonu deməkdir. Elektrik mövzusu ümumiyyətlə bu dəqiqə hal-hazırda çox qarmaqarışıq bir vəziyyətə gəlib çıxıb ki, hamı elektrik deyəndə, yəni evdə işıq çəkən bir ustanlı vətəndaşı belə deyə gözündə canlandırır. Amma bu sahə həddindən artıq belə deyək, geniş, həddindən artıq bilik, bacarıq, səriştə tələb edən bir sahədir. Burada iki istiqaməti biz əsas göz önündə saxlasaq, biri sənayedir, biri belə deyək, məişətdir. Sənaye daha çox kontrolludur, daha çox nəzarət var sənayedə. Qanunvericilik tərəfdən nəzarət olunur, dövlət elektrik sahələrinə nəzarət edir, təşkilatların özlərinin məsuliyyətləri var, təbii ki. Düzdür, sənayedə də təhlükələr var, sənayedə də daha ciddi təhlükələr var, sənayedə daha çox belə deyək ki, insanlar təhlükələrlə üzləşirlər, amma daha çox da nəzarət var sənayedə. Amma bizim məişətdə isə problemlər çox ciddidir və heç bir nəzarətdə demək olar ki, yoxdur. Bizim nəzarətimiz haradasa bizim ustalarımızın insafından asılıdır orada. Bu dəqiqə bazar iqtisadiyyatı və hamı məsələn nə isə bazarır və nə isə satmağa çalışır və təbii ki, məsələn ev alırıq, gedirik evimizi təmir elətdirməyə, biz müəyyən ustaları çağırırıq evimizə ki, gəlsinlər məsələn evimizin boyasın, nə bilim döşəməsin, hansısa bir məsələlərdə bizə kömək eləsinlər ki, biz evimizi təmir edək. Və işlərdən biri də məsələn bizim orada su istilik sistemi məsələn və elektrik sistemi burada çox aktuallıq təşkil edir. Və biz ustanı çağırırıq, adətən proses hamı bilir də, yəni proses necə baş verir. Ustanı çağırırıq və usta bizi için öz başına hesabat edir. Öz hansısa öncə işlədiyi ustalarından aldığı biliklərə əsasən, qulaqdan dolma biliklərindən bizə baxıb bizi için hesabat edir ki, rozetka harada olacaq, işıq neçədən olacaq, soyuducu harada qoyulacaq, televizor harada qoyulacaq və onu öz bildiyi formada bizə çəkib təhvil verir. Və çox zaman da ev iyəsi özü də bu sahədə səriştəsi olduğuna görə biz tam şəkildə ustaya həyatımızı həvalə edirik. Usta da yəni mal materialların alınmasını belə görürsünüz ki, ustalar özləri yerinə yetirirlər. Yəni ustalar mənə xoşlanmayacaq, sevməyəcəklər, amma yəni nəticədə özləri üçün təhlükə yaradırlar. İşıq quraşdırdıqları, elektrik quraşdırdıqları ev sahibləri üçün də problem yaradırlar. Təbii ki, bu hamıya şamil deyir, onların içində işlərini bilənlər də var, amma bilməyənlər də az deyil. Burada birinci materialların alınması məsələsi. Ümumiyyətlə, problem nədədir? Problem ondadır ki, hesabat aparan mühəndislə işi görən adam arasında tamam fərq var. Böyük fərq var. Yəni, usta dediyimiz yoldaş əslində texnikdir, o montyordur, o işığın çəkilməsindən məsuldur. Onun hesabat aparması əslində yol verilməzdir, düzgün deyil. Elektrik, hansısa bir evin işıqlandırılması, müəssisənin işıqlandırılması, onun dizaynı və materialın və gücün hesablanması aparılmalıdır elektrik mütəxəssisi, yəni elektrik mühəndisi tərəfindən. Biz təhlükəsizliyi fikirləşiriksə, körpə evlatlarımızın təhlükəsizliyini fikirləşiriksə, çünki hər evdə uşaq olur və hər evdə uşaqlar maraqlı olur ki, rozetkalara toxunsunlar, elektrik avadanlıqlarına toxunsunlar. Elektrik sistemi düzgün çəkilibsə, yəni bizim təmasımız zamanı o uşağı körpəni toxunmaya bilər. Yəni elektrik cərəyan vurması olmaya bilər.
Amma bunun üçün elektrik sistemi düzgün çəkilməlidir. Və yaxud da bizim baha qiymətləri aldığımız o məişət avadanlıqları yanıb tez vaxtından sıradan çıxmaya bilər. Amma bu niyə sıradan çıxır? Çünki sistem düzgün qurulmur. Nəticədə bizim ustalarımız bizi üçün gedib avadanlıqlar alırlar. Avtomatlar, rozetkalar, belə deyək, kabellər öz hesabatları əsasında gətirib onu quraşdırırlar. Məsələn, hansı evə getsəz, şablon olaraq, hamıda C25 avtomatlarını görəcəksiniz. Çünki bu kimsə bir dəfə deyib ki, C25 yaxşıdır, ən üstünü götürməliyik biz. Hamıda onu alıb qoyur. Amma əslində bu səhvdir. Yəni, bunu elektrik, həqiqə elektrik mütəxəssisləri, mühəndislər bilir ki, bu səhvdir. Hesabat olunmalıdır və evin hesabatına görə, gücünə görə, tələb olunan gücə görə avtomatlar quraşdırılmalıdır. Və diferensial avtomatdan orada söhbət gedir. Yəni, diferensial avtomatın rolu, torpaqlamanın rolu nədir? Torpaqlama deyəndə insanlar fikirləşir ki, yerə bir balaca bir armatur vurub, məsələn, kabelin ucundana bağlamaqla torpaqlama baş verir, kifayət edir. Çox evlərdə görürsən ki, torpaqlama kabellərini kəsirlər, iki dənə mənfi müsbəti, yəni faza sıfırı birləşdirib elektrik təminatını verirlər. Yəni, bunlar torpaqlaması olan avadanlıqların, tələb olan avadanlıqlar üçün ziyandır. Və sabah hansısa bir problem yarananda, axıntı olan zaman torpaqlama bu bizim belə deyildi, sığortamızdır, xilasımızdır. Amma bu da düzgün aparılmadığı halda torpaqlama özü bir ayrıca bir geniş bir mövzudur ki, yəni o necə aparılmalıdır, onun torpaqlama olandan sonra o ölçməsi aparılmalıdır ki, yəni ötürücülük səviyyəsi tam həmişə daimi təmin olunsun. Və bu həm avadanlıqların, həm də evdə olan məişət belə deyək, avadanlıqların və eyni zamanda ev sakinlərinin təhlükəsizliyi üçün çox böyük faktordur, çox böyük əhəmiyyətə malikdir. Bəli. Digər məsələlər məişət avadanlıqları sıradan çıxır. Biz özümüz götürüb təmir edirik onları. Çox vaxt bilmirik, düzgün təmir eləmirik. Yəni belə problemlər hamımızda yaşanır. Görürsüz, buradan problemlər çıxır. Yəni, ona görə məişətlə bağlı evlərdə elektrik təhlükəsizliyi hal-hazırda daha çox ziyan vurur, nəinki sənayedə. Çünki statistik götürəndə dünyanın hər yerində belə, çünki nəzarət olunmur bu sahələrə. Heç kim evində sətən mütəxəssisi saxlanmır, belə deyək də. Kimisə şansı yətiribsə, bu sahədən başı çıxırsa, anlayışı varsa yerinə yetirir. Və düzgün çəkilməyən sistemlər də həm evimizdə avadanlıqlarımıza ziyan vurur, ən pisi isə özümüzün təhlükəsizliyi üçün bəli, ciddi problem yaradır. Bütün bu dediklərimizi nəzərə alsaq, elektrik kursları çox vacibdir. Yəni, hər kəs gəlib öyrənməlidir. Ancaq bəzən olur ki, iştirakçıların gözləntiləri fərqli olur təlimdən və kurslar fərqli məlumatları öyrədir iştirakçılara. Kurslar tam olaraq nələri öyrətməlidir əməkdaşlara? Bütün bu dediyimiz problemlər əslində bu hansısa bir formada mariflənmə yolu ilə və yaxud da kursdan əvvəldə tələblərin qoyulması ilə aparılan bir şeydir. Yəni, birinci, dövlət enerji nəzarət, ümumiyyətlə, baxsaq biz qanunlarımıza, yəni burada elektrik təhlükəsizliyi ilə bağlı kifayət qədər gözəl hazırlanmış və yüksək səviyyədə hazırlanmış təhlükəsizlik qaydaları var. Yəni, bu internetdə də var və dövlət enerji nəzarət də öz işini bu əsaslardan aparır ki, məsələn, orada işçilərə dərəcələrin, elektrik sahəsində çalışanlara dərəcələrin verilməsi, hətta birinci dərəcədən tutub 5-ci dərəcəyə qədər hansı dərəcə kimlərə aiddir və hansı tələblər var, onlar öz əksini tapır. Təlim dedikdə burada əsas məqsəd təlim təklif etmək və yaxud da məsələnin yalnız həllini təlimdə görmək deyil. Ola bilər ki, adam hansısa bir səriştəyə sahibdir, işləyib, öyrənib, müəyyən bir təcrübə qazanıb. O adam hardasa biliyin qiymətləndirilməsi ilə müəyyən o dərəcələrə uyğun şəkildə imtahan verərək öz təcrübəsini təsdiq edib, yəni o səriştəli hesab oluna bilər. Və o dərəcələri mən niyə göz önünə gətirdim? Dərəcələr hamısının müxtəlif peşələrə görə seçilib. Hətta orada elektrik sahəsində olan təmizlik, yəni xadimələrin belə dərəcələrinə qədər nəzərdə tutulub orada. Yəni, üçüncü dərəcəyə qədər ümumiyyətlə elektriklə təmas nəzərdə tutulmur. Orada kabel çəkmək, kabelləşmə aparmaq, bu kimi işlərin özləri müəyyən dərəcələrlə müəyyənləşdirilir. Yəni, bizim dediyimiz problemlərdə isə bir nəfər gəlir, hamısını görür. Təsəvvürlə, bütün işi görür. Girişindən çıxışına qədər, yəni, üçüncü dərəcəndə işini görür, kabel də çəkir, dördüncü dərəcəndə işini görür, beşinci dərəcəndə işini görür, qoşur, düzür, yəni birləşdirir, çıxır, gedir.
Amma kimdən, necə, kim ona icazə verir bu işləri görməyə? Təbii ki, baxanda heç kim. Bu məlumat çatışmamazlığından da irəli gəlir ki, insanlar təlim soruşanda fikirləşirlər ki, təlimə ən çox müraciət ona görə gəlir ki, bunu ən çox siz qarşılaşırsınız. Məsələn, mən ən çox aldığım suallardan ki, sertifikat alsınlar və yaxud da ki, hansısa diploma alsınlar, hansısa dərəcəni alsınlar ki, gedib haradasa çalışa bilsinlər. Yenə məsələn, sənaye sahəsində bu tələblər var ki, onlardan müəyyən sertifikat və dərəcələr tələb olunur. Amma bəzi sahələrdə, ümumiyyətlə, məişətdə kim hansı eviyyəsi, belə deyək də, öz ustasından sertifikat və yaxud da dərəcə tələb edir. Təbii ki, edilmədiyinə görə də orada bir rahatlıq var, bir sərbəstlik var, bir boşluq var. Tələb eləsən də bugün tək adam olacaqsan və usta tapa bilməyəcəksən, belə deyək. Ona görə biz referanslar üzərinə, istinadlar üzərinə ustalar seçirik. Amma kurslar necə olmalıdır? Bəli, kurslar həm məlumat verməlidir. Təbii ki, həm bilik verməlidir, həm də təcrübə qazandırmalıdır. Və kurslar peşələrin limitlərini müəyyənləşdirməlidir. Məsələn, usta bilməlidir ki, mən bu işi görürəm, mən hara qədər görürəm, hesabat mənim işim deyil. Yəni, həm gedim alqı-satqı işini görürüm, gedim malları alım, gətirim, seçim, gətirim, həm hesabatı eləyim, həm kabelləri çəkim, həm birləşdirim. Bu, hamısı bir adamın işi ola bilməz nəticədə. Ola bilər, yəni adam 5-ci dərəcədirsə bütün aşağıdakı işləri görə bilər. Amma adam o 4-cü, 5-ci dərəcəyə gəlib çatmayıbsa, ancaq kabel çəkmək qədər elektrik işini bilirsə, bu o demək deyil ki, yəni bütün evi götürüb hesabatını edib o işi yerinə yetirə bilər. Təbii ki, kurslar çoxdur bu dəqiqə və çox olduğuna görə də biraz seçmək də çətinləşir. Ona görə seçərkən kursları da ən çox diqqətli olmaq lazımdır. Yəni, bir günlük, iki günlük kurslarla elektrik təhlükəsizliyini öyrənmək, haradasa məlumat almaq olar. Amma elektrik işini öyrənmək üçün daha geniş kurslara ehtiyac var. Çox, ən çox narahat edən faktorlar, amillərdən biri odur ki, adamlar zəng vururlar, 6 günlük, 1 həftəlik, 2 həftəlik, 3 həftəlik kurslar təklif edirik ki, məsələn, intensiv kurslar təklif edirik. Başqa yerdə 2 günə keçirlər məsələn bu təlimləri. Yəni, təlim keçən təşkilatlar bu mövzuda çox həssas olmalıdır. 2 günə elektrik kursu ola bilməz, 3 gün elektrik kursu ola bilməz. Ola bilər, bilsiniz necədir? O sadəcə məlumatlandırma xarakterli, təhlükəsizliklə bağlı ümumi məlumatların verilməsi xarakterli kurslar ola bilər. Amma dərəcələrlə doğru eyni istiqamətdə, yəni dərəcələri öyrənərək və sahəni daha yaxşı öyrənərək, təcrübə edərək, öyrənərək getmək istəyiriksə, təbii ki, bu bir günün, iki günün işi deyil. Yəni, burada ən azı sadə səviyyədən, aşağı səviyyədən başlayacaq bir həftə, müəyyən təcrübə keçəndən sonra yenə bir-iki həftə və yaxud da bu müəyyən bir prosesdir və proses düzgün şəkildə öyrənilməlidir. Yəni, biz həqiqətən istəyiriksə, peşəkar olaq, həqiqətən istəyirik, təhlükəsiz iş görək, həqiqətən istəyiriksə, vicdanımız rahat olsun ki, elektrik sistemi qurduğumuz evdə kimsə bizim səhvimiz ucbatından həyatını itirməsin. Yəni, bu heç də hər şey pul deyil, biraz belə deyək, düzgün işləmək, təhlükəsiz işləmək hər zaman vacibdir.